Ha, hə, məmləkäti zəngin, özü isə Əli ailəsinin quluna, köləsinə çevrilmiş və ən əsası şoya, A Ələncəyə aclıq olsun, kəf olsun deyən Azərbaycan xalqı. Bu gün baxıram sosial şəbəkələrdə hamı paylaşır ki, zəfər bayramıdır, zəhər bayramıdır, zəfəran bayramıdır. Elə hamı yenə də Ahrab bulan içində müxalifət də var. Zəfər bayramı, zəhər bayramı eləyir. Hə, indi gəlin mən sizə sayım ki, bizim bayram keçirməyə xalq olaraq, pu, xalq nədir? Toplum olaraq, kütlə olaraq haqqımız varmı? Hə? Zəfər bayramı eləyən bir ölkənin görək, indi mən sayım, siz də qulaq asın. 74 dənə qazısı intihar eləyənin bizim hansı zəfər bayramı keçirməyə haqqımız var, hə? 44 görərsində minlərlə şəhid, 10 minlərlə qəzi verən bir ölkənin zəfər bayramı keçirməyə haqqı varmı Azərbaycan xalqı? Hə? Bir ölkənin ki qaziləri məmur qapılarında söylənən, döyülən, təqdir olunan, qovulan bir ölkənin zəfər bayramı keçirməyə haqqı varmı? Ha? Sizə sual verirəm. Bir ölkə ki, o alınan dediyi torpaqlara turistik vizə ilə gedən, asan xidmətdə 300-400 manat ödəyib, öz ölkəmizin içində öz şəhərimizə 304 manat qarşılığında gəzməyə gedən bir ölkənin Zəfər bayramı keçirməyə haqqı varmı? Və ya hətta Oşuşada digər yerlərdə konsert verilir. Ora ancaq nazir balaları Məmur balları buraxılıb, qaziləri qapıdan dala qaytaran bir ölkədə bizim zəfər bayramı keçirməyə haqqımız varmı? Hə? Ha? Bir ölkədə ki yollarımızı, analarımıza süpürtürlər, yaşlı qadınlarımıza süpürtürlər 200, 300 manat qarşılığında. Bizim zəfər bayramı keçirməyə haqqımız varmı? Bir ölkədə ki uşaq pulu verilmir. İnsanlar Açıqcağlı vəziyyətdə yaşayır. Biz zəfər bayramı keçirməyə haqqımız varmı Azərbaycan toplumu, kütləsi? Hə? Daha belə necə saymaq olar? 74 qazi vermişik. Biz hansı götümüzdə zəfər bayramı keçiririk, hə? Rus qoşunları gəlib girib Azərbaycanına. Bəli. Rus qoşunlarını İlham Əliyev Azərbaycana gətirib doldurub. Biz hansı zəfərdən danışırıq, hə? Azərbaycan toplumu sizə sual verirəm. Laçın 127 kəndi var. Onun sadəcə 17-si bizdədir. 120 kəndində hələ də 110 kəndində hələ də erməni yaşayır. Şuşanın 30 kəndi. Onun 30-unda hələ də erməni yaşayır. Bizim Zəfər bayramını keçirməyə haqqımız varmı? Sadəcə Xan kəndi. Xan kəndi şəhərimizdədir. Yerdə qalan 30 kəndində erməni yaşayır. Bizim Zəfər bayramı keçirməyə haqqımız varmı? Hə? İlham Əliyev bəs kapitulyasiya olçaymışdı. Qazağın yeddi kəndi Naxtəvanın kətləri qaydırdı. Qayıtmadı. Bizim zəfər bayramı keçirməyə haqqımız varmı? Hə? Ha? Hər gün bir qazı intihar eləyir. Hər gün bir şəhid anlarının qaldığı evlərə baxmısınızmı siz? Nə vəziyyətdə yaşayırlar? Mən sizə belə deyim də, Azərbaycan toplumun Bu zəfər birsiz nəyin zəfəri idi? Kasvın balalarının məmurlar üçün etdiyi bir müharibə idi, bəli. Necə ki Kasv balalara getdi, qanını tökdü və əvəzində İlham Əliyev ailəsi nazirlər üçün Şuşada Qaraqay oteli, orada, burada otellər tikdirildi. Ərdoğanın inəkləri üçün bəli. O zəfər Ərdoğan üçün İlham Əliyevin ailəsinin otelləri üçün zəfər idi. Yeri gəlmişsən, təpənə dəysin İlham Əliyev, göndərdin laçına cəmaət dala qaydır. Göndərdin zəngilana cəmaət dala qaydır ordan. Dərbət gündə evlərdik ki, vermisəm. Büdcədən bir, bir nə qədər bir 500 milyon sildinmi büdcədən o Qara Bağa qaydış adından? Hə? Hansın dirilindən danışmıq olar? Ümumiyyətlə bizim toplum olaraq, cəmiyyət olaraq, kütlə olaraq, xalq demirəm ha, biz xalq deyirik. Bizə xalq, biz xalq deyilik, belə xalq olmur. 30 il də peysənə yaşayıb belə xalq olmur. Ümumiyyətlə bizim Azərbaycanındakı o yaşayan insanlar olaraq, olaraq bizim şadamğa, bayram eləmir, haqqımız yoxdur. Sən bu gün gedəcəksən. Bulvarda konsertdə damlanan, damzdırdığımın kam mansına qulatsacaksan amma orada 6-7 yaşlı nə qız uşaqları atasız qalım onlar ata deyir hər gün gecə yatanda səhər yuxudan duranda ata deyirlər ata nəvazişi istəyirlər ata yolu gözləyirlər sən bilirsən Hansı günü və zəfər qeyd elirsən hə? Bu zəfər yenə də deyirəm. Kasıblar qan tökdü ki, məmurlar gedib orada villa tissin, otel tissin, özərlə biznes kursunlar. Mənə zəfərdən danışma belə də. Hə? Şərəfiniz olsun, qeyrətiniz olsun. Bizim toplum olaraq, Azərbaycan vətəndaşları olaraq bizim zəfər bayram keçirməyə, şadlanmağa haramdır bizə. Haram olsun.